Milli Məclisdə, hər hansı bir vəzifədə, hər hansı bir bilmirəm də belə bir yerlərdə görürəm. Yəni gələcəkdə varmı belə bir istəyim, yoxsa məqsədmi deyim? Təşəkkür ilk əvvəl bu gözəl sözlərə görə. Təbii ki, mənə elə gəlir ki, Milli Məclisdə təmsil olunmaq bu günün və bu saatın indinin arzusu deyil. Biraz zaman keçməlidir, amma məmnuniyyətlə belə bir etimad göstərilsə mənə. Bizim dəyərli azərbaycanlılarımız, həmvətənlərimiz mənə dəstək versə, təbii ki, bir potensial görürəm daxilimdə, belə özündən razılıq kimi qəbul olunmasın, potensial görürəm və təbii ki, zamanında, vaxtında niyə də olmasın. Gələn ildir seçkilər. Bəli, yaxınlaşır. Və ağlıma fikir saldın da sənin. İnşallah, inşallah.